Artıq peşə təhsil sistemində təhsil alan tələbələr təhsil nəticələrinə görə təqaüd ala biləcəklər. Təhsil göstəriciləri yüksək olan tələbələr daha artıq məbləğdə təqaüd alacaqlar. Bundan sonra peşə təhsil sistemində təhsil alan tələbələrimiz artıq təhsil nəticələrinə əsaslanaraq təqaüd ala biləcəklər. Yəni təhsil göstəriciləri yüksəkdirsə, bu deməkdir ki, bizim peşə təhsil sistemində təhsil alan tələbələrimiz daha yüksək məbləğlərdə təqaüd ala biləcəklər. Bilirsiniz ki, peşə təhsil sistemində qiymətləndirmə yarım illik üzrə aralıq qiymətləndirmə formasında aparılır. Əgər tələbələrimizin yarım illik üzrə qiymətləndirmə göstəricisi 5-dirsə, yüksək texniki peşə səviyyəsi üzrə təhsil alan tələbələrimizin isə aralıq qiymətləri fənlər üzrə topladığı ballar 91 ilə 100 arasında dəyişirsə, bu tələbələrimiz əlaçı təqaüd ala biləcəklər və təqaüdün məbləği sadə təqaüdün məbləğindən 50% yüksəkdir. Əgər bizim tələbələrimizin aralıq qiymətləndirmə göstəriciləri 4 və 5 arasındadırsa, yüksək texniki peşə səviyyəsi üzrə təhsil alan tələbələrimizin topladığı ballar, fənlər üzrə topladığı ballar 71-100 arasındadırsa, belə tələbələrimiz həvəsləndirici təqaüd ala biləcəklər və təqaüdün məbləği sadə təqaüdün məbləğindən 20% yüksəkdir. Əgər tələbənin akademik borcu yoxdursa və onun aralıq qiymətləndirmə göstəriciləri 3-5 arasında dəyişirsə və topladığı ballar yüksək texniki peşə səviyyəsi üzrə olan tələbələrin münasibətdə 51-100 arasındadırsa, belə tələbələrimiz sadə təqaüd ala biləcəklər. Mühüm dəyişikliklərdən biri də ondan ibarətdir ki, əgər əvvəllər peşə təhsili sistemində təqaüdləri yalnız dövlət sifarişi və dövlət hesabına təhsil alan tələbələr ala bilirdilərsə, aparılan bu dəyişikliklərdən sonra ödənişli təhsil alan tələbələrimiz də dövlət sifarişi və dövlət hesabına təhsil alan tələbələrimizlə yanaşı bu təqaüdləri ala biləcəklər. Yəni, onlar ödənişin növündən asılı olmayaraq, təhsilin ödənişin növündən asılı olmayaraq bütün tələbələrimiz təqaüd almaqda bərabər hüquqa malik olacaqlar. Yeganə göstərici təhsilin nəticələridir. Əgər təhsil nəticələri yüksəkdirsə, bütün tələbələrimiz təqaüd almaq imkanına malik olacaqlar. Digər mühüm dəyişikliklərdən biri ondan ibarətdir ki, bu xüsusən peşə təhsili sisteminə yeni qəbul olmuş tələbələrə münasibətdədir. Əgər həmin tələbələr birinci tədris ilinin birinci yarım illiyində vahid məbləğdə aylıq təqaüd alırdılarsa, bundan sonra bu tələbələrimiz də differensiallaşdırılmış təqaüd məbləğlərini alacaqlar. Yəni, bu göstəricilər bu tələbələrin münasibətdə asılı olacaqdır onların attestat qiymətlərinin göstəricilərindən. Əgər qəbul olunan tələbələr Dövlət İmtahan Mərkəzinin imtahanlarında iştirak edibsə, onların balların məbləğindən asılı olacaqdır və bu tələbələrimiz, əgər bu göstəricilər yüksəkdirsə, birinci tədrisinin birinci yarım iliyində əlaçı təqaüd alacaqlar, digər tələbələr isə sadə təqaüd alacaqlar. Qeyd edək ki, hazırda peşə təhsil sistemində 23 mindən artıq tələbə təhsil alır.